Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaradılan Regional İnkişaf İctimai Birliyinin Yevlax rayonunda toplantısı keçirilib və kəndlərdə yerli sakinlərlə görüşlər baş tutub, təfərrüatlı izləyək. Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaradılan və ölkənin ictimai siyasi, sosial mədəni həyatında müxtəlif layihələr gerçəkləşdirən, regionların inkişafı üzrə həyata keçirilən tədbirlərə geniş dəstək verən Regional İnkişaf İctimai Birliyinin növbəti regional mərkəzi Aran 2 Yevlaxda fəaliyyətə başladı. Mərkəz Yevlax şəhərində yerləşəcək və Kürdəmir, İmişli, Beyləqan, Zərdab, Ucar, Göyçay, Ağdaş, Yevlax və Mingəçevir bölgələrini həyat edəcək. Bu barədə təşkilatın Yevlaxda keçirilən toplantısında bildirildi. Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov fondun ötən müddət ərzində gördüyü işlər, həyata keçirilən layihələr barədə və Regional İnkişaf İctimai Birliyi haqqında məlumat verdi. Qeyd olundu ki, bu ilin mart ayında yaradılan Regional İnkişaf İctimai Birliyinin fəaliyyəti bütün bölgələri əhatə edir və artıq təşkilatın 4 regional mərkəzi fəaliyyətə başlayıb. Yevlaxda isə 5-ci regional mərkəz yaradılıb. Anar Ələkbərov bildirdi ki, 2004-cü ildən Azərbaycanda və ölkədən kənarda proqram və layihələr reallaşdıran Heydər Əliyev Fondu ilkin mərhələdə 2016-2017-ci illər üzrə regionlarda fəaliyyətini genişləndirəcək. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən yaradılan Regional İnkişaf İctimai Birliyinin başlıca məqsədi ölkənin ictimai, siyasi, sosial, mədəni həyatında vətəndaş cəmiyyəti quruculuğunda daha fəal layihələr həyata keçirmək, aparılan islahatlar, o cümlədən dövlət tərəfindən regionların inkişafı üzrə həyata keçirilən tədbirlərə geniş dəstək göstərmək, dövlət qurumları ilə əhalinin əməkdaşlığının qurulmasına yönələn fəaliyyət göstərməkdir. Anar Ələkbərov hər kəsi, xüsusilə gəncləri, birliyin fəaliyyətində yaxından iştiraka, təkliflər verməyə dəvət etdi. Daxil olan müraciətlər üzrə artıq elektron baza yaradıldığı və onun icrası ilə bağlı məsələnin daim nəzarətdə saxlanıldığı qeyd edildi. Sakinlərlə görüşdə onların təklifləri də dinlənildi. Vətəndaşlar şəhərdə gənclərin asudə vaxtlarını keçirmələri üçün yeni olimpiya kompleksinin yaradılması, fermerlərin maarifləndirilməsi istiqamətində tədbirlərin görülməsi, regionda içməli su probleminin aradan qaldırılması istiqamətində və digər sahələr üzrə təkliflərini verdi. Yeni yaranmış ictimai birlik əhali ilə dövlət qurumları arasında olan münasibətin çox yüksək səviyyəyə çatdırılmasında mühüm rol oynayır. Yevlaxlı gənclər olaraq ictimai birliyin fəaliyyətini alqışlayırıq və hər birimiz könüllü qaydada ictimai birliyin fəaliyyətində yaxından iştirak edəcək. Yaxşı olardı ki, əvvəlki illərdə baramaçılıqda müəyyən boşluğun olmaması üçün, mütənasib şəkildə hər bir evin baramaçılıq sahəsindən yararlanması üçün mövcud yer bağlarının eyni zamanda tut ağaclarının artırılması, bu bağların inkişafına daha dəstək verilir. Daha sonra Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov, Birliyin sədri Məhəmməd Abdullayev, Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Fuad Muradov və Birliyin digər nümayəndələri Yevlaxın bir sıra kəndlərində elə iş başında fermerlərlə görüşdü, onların problemləri və təklifləri dinlənildi. Bizim ərazimiz rayonumuzun ən ucuqar kəndlərindən biridir. Düzdür, torpaqlarımız mümit olsa da, amma bizim problemimiz su məsələsidir. Əgər bizim su məsələmiz düzəlsə, biz torpaqlarımızı bir dəfə yox, 3 dəfə məsul əkib biçə bilərik. Regional İnkişaf İctimai Birliyinin növbəti tədbirləri Şəki şəhərində baş tutdu. Əvvəlcə təmir ehtiyacı olan məktəblə tanışlıq oldu. Bildirildi ki, İctimai Birlik regionlarda orta məktəb, məktəbə qədər təhsil müəssisələrinin inşa və əsaslı təmir işlərini də nəzarətdə saxlayacaq. Bunun üçün daxil olan müraciətlər Təhsil Nazirliyi ilə birgə müzakirə olunacaq. Daha sonra Anar Ələkbərov və digər nümayəndələr 1930-cu ildən bəri fəaliyyət göstərən Şəki Qarışıq tipli uşaq evini ziyarət edib və buradakı şəraitlə tanış oldu. Heydər Əliyev Fondunun sosial sahə və təhsil üzrə layihəsi çərçivəsində əsaslı təmir işlərinə başlanacağı bildirildi. Şəkidə də fermerlərlə görüş keçirildi. Onlara Regional İnkişaf İctimai Birliyinin fəaliyyəti haqqında məlumat verildi və fermerlərin təklifləri dinlənildi. Sahibkarlar əsasən sığorta və su problemi ilə bağlı təkliflərini diqqətə çatdırdılar. Görüşdə daxil olan təkliflərin əlaqəli dövlət qurumları ilə birgə müzakirə ediləcəyi qeyd olundu. Şəkili arıçılar isə Regional İnkişaf İctimai Birliyindən ixtisaslaşmış mütəxəssislərin yetişdirilməsi üçün arıçılıq məktəbinin yaradılmasını xahiş etdi. Regional İnkişaf İctimai Birliyinin təşkilatçılığı ilə müxtəlif sahələr üzrə təlim kursları təşkil edildiyini bildirən Anar Əlikbərov, təklif olunan təlim kursunun da yaxın zamanlarda təşkil ediləcəyini dedi. Mingəçevirdə isə Regional İnkişaf İctimai Birliyinin təşəbbüsü ilə həyata keçirilən fiziki məhdudiyyətli şəxslərin əl işlərindən ibarət satış sərgi yarmarkasının açılışı keçirildi. Sərgidə respublikanın müxtəlif regionlarından olan əlil və sağlamlıq imkanları məhdud şəxslərin rəsim, xalçaçılıq, bədii tikmə, toxuma və hörmə, dulusçuluq, keramika, ağac
üzerinde oyma ve metal üzerinde işleme kimi növlerde 150'den çox əl işi nümayiş olunurdu. Fiziki imkanları məhdud şəxslərin yaradıcılıq imkanlarının inkişaf etdirilməsi, cəmiyyətdə bərabər iştirak imkanlarının artırılması, maddi təminatlarının yaxşılaşdırılması məqsədi daşıyan sərginin sonunda satış təşkil edildi. Uşaq Yaradıcılıq Mərkəzinin bədi keramika dərnəyindən keramikalar hazırlanır. Əsasən butalar Azərbaycan milli atributlarıdır, narlardır, zəddlərdir. Ve güllərdir, xüsusi zövq üçün olan güllərdir, qələm qabılardır, keramika aidiyyatı olmayan keramikadan olan işler. Əsmər Nəcməddin qızı, İlkin Mehdiyev, ATV Xəbər.